Son dəqiqə. Müdafiə Nazirliyi əhaliyə müraciət etdi. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Azərbaycan ordusunun bölmələri istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının seyfəli poligonunda utilizasiyasını davam etdirir. Bu barədə Yeni Sabah Azər Müdafiə Nazirliyinə məlumat verilib. Aparılan partlayış işləri ilə əlaqədar bir daha əhalini təşvişə düşməməyə çağırır və bildirilir ki, narahatlığa heç bir əsas yoxdur. Məlumatda qeyd edilib, deyə Müdafiə Nazirliyindən bildirilib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.